Rəsmi onkologiyada istifadə olunan cərrahi kimya şüa bu kifayət deyil qətiyyən. Bu cəmi 2% effekt verir və cəmi 5 illik yaşamı bunlar yoxluyurlar. İnsanın tam sağlamlığını bunlar təmin eləmirlər. Protokoldan qıraqda qalan insanın qidalanmasında qəti qadağandır glukoza. Amma mən hərçənd ki görürəm ki onkoloji müəssisələrdə glukoza ilə insanlara dərman vururlar. Qəti qadağandır glukoza. Şirniyyat qəti qadağandır. Ət bir müddət yemək olmaz, oturuşuluq yaradır. Süd içmək olmaz. Süni qidalar. Süni qidalar və qazlı içkilər, müəyyən spirt, araq, narkotik istifadə qəti qadağandır bunlar, qəti qadağandır. İstifadə eləmək lazımdır. Daha çox qələvləşdirici maddələri, sarıköy, zəncəfil, limon, sarımsaqdan gendol istifadə olunmalıdır. Müəyyən detoks aparılmalıdır. Çünki istənilən şiş prosesi bu dedifferensiyasiyadır. Bu bədəndə toksinlərin son həddə çatmış və bədənin təmizlik üsullarını, təmizlik mexanizmlərini zəifləməsindən irəli gəlir. Digər tərəfdən, biz bilirik ki, xroniki yaşda çatdı. Bilirsiniz, 80-ci illərdə xərçəng yaşlı insanların, 60-dan yuxarı insanların xəstəliyidirsə, 2020-ci illərdə artıq uşaq onkologiyası kafedrasıdır və şöbəsi də var. Yəni, bu onkologiyanın tam bərbat bir gündə olması bu ayrı bir mövzudur. Amma bugün nəyi demək istəyirəm bir daha? Bədən təmizlənməlidir, mütləqə. Mədə bağırsaq traktının mütləqə imalələr olunmalıdır. Mütləq imalə olunmalıdır. İmalənin öz-özlüyündə elə nə qədər effektləri var. Digər tərəfdən, detoks proqramlar aparılmalıdır. Damar daxili, yaxud da ki, maddələrlə. Elə ən sadə üsulla, alma kökündən, kök şirəsindən, alma və kök şirəsinin qarışdırılır və çuğundurundan. 42 gün Dr. Broz bir çox xərçəng xəstəliklərinin müalicəsində effekt almışdır. Enzimoterapiyada mütləq sistemli enzimlər var. Məsəl üçün, natokinaza ilə serazopeptidaza mütləq istifadə olunmalıdır. Bu protokollarda bunlar yoxdur. Liposomal vitamin C 1 qramdan artıq olaraq İsveçrədə artıq 100 qram vitamin C-ni damara sutka ərzində yeridilməklə bir çox müsbət nəticələr əldə edirlər. Bunların konfranslara düşməməsinin səbəbini biz artıq araşdırdıq. Konfransları maliyyələşdirir farmakoloji şirkətlər, bu qaydıq qırağa. Elmə gəldikdə isə elmi yanaşma, Nəsim müəllim dediyi kimi, elmi yanaşma haqqı hər şeydən üstün tutmaq deməkdir. Biznes maraqları ilə həqiqət üst-üstə gəlmir.